1828. ildən Azərbaycanın Rusiya İmperiyasının işğalından sonra dəqiqliklə hansı ərazilərdə Alban məbədləri mövcud olub? Rusiya İmperiyası məhz həmin ərazilərə erməniləri yerləşdirməyə başladı. 1828-ci ildə ermənilər bu ərazilərə yerləşdiyi vaxtdan başlayaraq ermənilər bir növ binaların dözümlüyünü güya ki, yəni öz özlüyündə güya ki binaların dözümlüyü üçün bunlar binaların içində ya üst hissəsində suvaq etməyə başladılar, yəni suvamağa başladılar və bu da nədən irəli gəlir? Çünki bu vaxtda ermənilər hansısa böyük bir daşı həmin o divardan çıxarırdı. Əgər bunu suvaq vurmadan etsəydilər, bu kənardan diqqəti daha çox cəlb edərdi. Onlar bu daşları çıxardırdı və həmin o hissələrə öz xaçlarını yerləşdirirdilər. Və bu da gələcəkdə Azərbaycana qarşı bu kilsə ya məbəd iddiası qaldırmaq üçün bilərəkdən həyata keçirilirdi. Binanın bax o şimal-qərb hissəsində iki yerdə də bunun şahidi olduq. Və əsasən Albanlara aid olan o xaçlar bu binalardan çıxarılırdı.